tane hadis var, hadiste vurgulanır. Allah'ın rəhməti 100 yere bölünüb, birini Allah paylayıb dünyaya. Hemen rəhmətdir ki, bugün sən məni istəyirsən, mən səni istəyirəm, xətrivi. Hemen rəhmətdir ki, ana balasını istəyir, balanasını istəyir. Hemen məhəbbətdir, rəhmətdir ki, insan vətənin torpağını istəyir. Hemen rəhmət, məhəbbətdir ki, aləmdə nə məhəbbət görürsünüzsə, hamısı o bir dənə rəhmətə qayıdır, amma 99-u qalıb. 99-un deyir, saxlamışam qiyamətə. Mömin bəndəmə 99-un orada verəcəm. Təsəvvür elə biri budur, 99-udur. Gör o nədir. Biz azı görmüşük, çox qalıb. Çox orada görərik, inşallah gəl nəsib olsa. Bu bir, Allahın rəhməti genişdir. Bəndə gəlir, qiyamət günü, əməl dəftəri insanın əlinə veriləndə, elə ki, sol əlinə verilir, narahat olur. Amma götürməmiş qayıdır, deyir, Bismillahirrahmanirrahim. Götürür, çünki adəti bu dünyada belə olub. Nə işə başlayardı, Bismillahirrahmanirrahim deyərdi. Narahat, narahat, Bismillahirrahmanirrahim deyib, kağızı götürən kimi, əməl dəftərini götürən kimi açsın, baxsın, görsün nə yazılıb, görür, hər şey pozulub, heç nə yoxdur içində. Mələklərə deyir, bəs hanı bu? Yazılan günahlar nə oldu? Deyirlər, o ki, bir dənə Bismillahirrahman dedin, Rahmanirrahim. O adı ki gətirmisən, dili və hamısı. Da bir şey qalmadı ki. Heç nə qalmadı. Çünki sən Bismillahirrahmanirrahim işlətmisən, Allahın adını çəkmisən. Malik Dinar adlı bir şəxs var idi, yekun. Malik Dinar. Abid idi bu şəxs. Arif idi, abid idi. Bu deyir, bir nəfər dünyasını dəyişmişdi. Deyir, o qədər deyir, cəmatın olan acığı gəlirdi, aparıb atmışlar zibilxanaya. Bastırmadılar da heç. Deyir, mən deyir, yatdım bir yuxu gördüm. Yuxuda gördüm, mənə nida alındı. Deyildi, Malik, get onu zibilxanadan götür, apar salihlərin yanında dəfn elə. Malik deyir, öz-özümə deyir, çaşdım deyir. Deyir, nida olunan tərəfə üzümü tutdum, dedim, axı, niyə? Nə məsələdir? Deyir, cavab gəldi mənə ki, çünki son anlarda idi, gözün açdı, axır anlarda bir dənə cümlə dedi. O cümləyə görə, dedi, nə cümlə dedi? Deyir, o cümlə bu idi, dedi, ya mən ləhud dünya vəl axirə, irhəm mən neysə ləhud dünya vəl axirə. İlahi, nə dünyam var, nə axirətim. Dünya da sənindir, ahirət də sənindir. Amma bunu bilirəm ki, sənin rəhmətin genişdir. İrhəm, mən o kəsi ki, leysə ləxud dünya və ləxirə. Nə dünyası var, nə ahirəti. Rəhm elə mənə. O cümləyə görə Malik onu çıxardı oradan. Gətir onu salihlərin yanında dəfn elə. O başa düşüb ki, mənim rəhmətim genişdir. Bəli, Allahın rəhməti bu qədər genişdir ki, Allah bizi öz rəhmətinə qərq eləsin inşallah.